20 ilə yaxındır ki, arı təsərrüfatla məşğul olan arıçı Famil Salayev bu il bol məhsul gözləyir. Hazırda təsərrüfat sahibi arıları bol bitkilər olan əraziyə yerləşdirərək, biyan və yabanı ətirşah bitkisindən arılar nektar topluyor. Biyan balının faydaları, qan azlığı, dalaq çatışmamazlığının müalicəsi, prostit sidik, cinsiyyət yollarının iltihabı və sidik yollarının tutulmasının aradan qaldırılmasına müsbət təsir edir. Beyin qan dövranını yaxşılaşdırır, qaraciyəri detoks edir, dəri problemlərini aradan qaldırır. Arıçı Famil Salayev bildirir ki, arıları bol çiçək olan yerlərdə bəslənməsi sayəsində keyfiyyətli və bol məhsul əldə etmək olur. Arıları əsasən Astara, Lerik və Biləsuvar bölgəsinə aparırıq ki, bu rayonların gül çiçəyinin keyfiyyətli məhsulu olur. Şükür Allaha, məhsuldarlıq yaxşıdır. Gördüyünüz kimi arı təsərrüfatımdır. Yəni yeşiklər çox olduğuna görə hamısını gətirə bilməmişəm. Yeşiklərin yarısı evdədir, yəni Astara rayonunun 2 kəndində. Şükür Allaha, məhsuldarlıq yaxşıdır. Hər yeşikdən orta hesablan 15-20 kilo bal süzə bilərik. Dövlət ona bizə subsidiya da verir. İl ərzində ton yarım, 2 tona yaxın bal götürürük məhsuldarlıq olan ildə. Satır şükür Allaha, yəni müştərilər zəng gelir, çatdırılma bizdə pulsuzdur. 3 kilo alana 1 kilo hədiyədir. Şükür Allaha. Xanım Mircəfərli, Səmil Şahlaroğlu, Dünya TV.